Aliyev Alik Şakiroğlu 23 fevral 2001-ci ildə Xızı rayonunda anadan olub. Uşaqlıqdan vətənpərvərlik hissi ilə böyüyən Alik, hərbi xidmət zamanı xüsusi təyinatlı qüvvələrin sıralarına cəlb olunub və daha sonra kəşfiyyatçı kimi xidmətə davam edib. 44 günlük vətən müharibəsində düşmənin xeyli sayda canlı qüvvəsi və hərbi texnikasının məhv edilməsində böyük rol oynayıb. Füzuli, Cəbrayıl, Zəngilan rayonlarının və Hadrut qəsəbəsinin işğaldan azad olunmasında fəal iştirak edib. Azərbaycanın göz bəbəyi olan Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Vətən müharibəsində vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün vətən uğrunda Füzulinin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, cəsur döyüşçü, şücaətə görə medalları ilə və Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Xızı şəhər qəbristanlığında dəfn edilib. Məkanı cənnət olsun şəhidimizin.